Salam əziz izləyicilər, əziz qardaşlar, xoş gördük hər birinizi. Əziz qardaşlar, bugün aprel ayının 5-i 2026-cı il. Əziz qardaşlar, buyurun baxın, bax belə iki baş yanı balalı inək satılır. Videoya sona qədər baxın, ikinci maldan da məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu inək mal sahibinin dediyinə görə ikinci qarına doğub, təmiz ağ qulaq sortudur. Bir aylıq yanında bir dənə super dişi balası var. Südü səhər axşam mal sahibinin dediyinə görə 9-10 litr, qiyməti 3350 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Videoya sona qədər baxın. İkinci maldan da məlumatınız olsun. Gördüyünüz kimi maşallah olsun, super bir düyədir ikinci qarına. Kim də almaq istəsə getsin yerində sağsın, yoxlasın, alsın. Əziz qardaşlar, gördüyünüz bu inək mal sahibinin dediyinə görə 4-cü qarına doğub. Altında 10 günlük super dişi balası var. Südü səhər axşam mal sahibinin dediyinə görə 7-8 litr, qiyməti 2450 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Buyurun baxın əziz qardaşlar, kim almaq istəyirsə əlaqə saxlasın, getsin yerində də sağsın, yoxlasın, alsın. Ünvan Cəlilabad rayonu. Gördüyünüz kimi heyvanlar da göz qabağındadır. Almaq istəyənlər əlaqə saxlaya bilər.